O vaxtlar bayramlar xüsusi təmtərağla keçirdi. Bizim əsas bayramlarımız ki var, Novruz bayramı, yəni yeni il kimi biz onu sayırdı. Qurban bayramı, bir də Ramazan bayramı, yəni fitr bayramı vardı. Bunları biz kənddə mənim yadımdadır, xüsusi təmtərağla bunu keçirdik. İlla Novruz bayramı. Bizdə kənd içində, Eloba içində Noruz bayramına qabaqcadan hazırlaşardılar. Allah sizi xoşbəxt eləsin. Amin. Noruz bayramından 2 gün, 3 gün qabaq, 4-5, 3 gün, 4 gün sonra. Evlərdən sovqatlar, bayram sovqatları götürüb gəliblər. Məhəllə uşaqları yığışmışıq. Səhərdən axşamızdan həyətdə gəzirdik, oynayırdıq. Soğuq olmaqdan qorxmurdum. İndi ana uşağı bayra buraxmır ki, soğuq olar, nə bilim, nə gripi tutarsan, virus var, nə var. Noruz bayramı, nə bilim, biz uşaq vaxtda da ölkələr çərdik, nünnini gəzərdik sonra. Bəs əmindir, başa salın. Şaba, yol verin, görək bir baxımıza nə çıxacaq. Nə yaman ağırdı. Mən sizə dedim də bura gəlin. Yəqin yaxşı yeməli şeylər var. Kəndin içərisində deməli bütün kənd cəmaatı yığışardı. Deməli orada xoruz döyüşdürmək olurdu. Yumurta dəyişdirmə vardı. 10 gün qalmış, 10 gün qalmış biz yığardıq, bəşdirdik. Qonşuda biri vardı, bir xanım vardı, yaşlı qadındı. Onun bir soyuğu bərk yumurta yumurtdu. Hı, məri mi? Ooo, deyəsən sənin toyuğunun yumurtası daşlandı. Deməli danışdıq, əgər mən uçsam, bu toyuğu yumurtaları aparıram. Cıralıq eləməzsən. Yumurta dəyişəndə bir Adəm adında bir oğlan vardı bizim obrusu məhəllədə. Biz keçirdik də yumurta dəyişdirəndə bir-birini alıb yoxlayırdı yumurtanı. Mən ona verirdim, o mənə verirdi, yoxlayırdı, görək necə. Bu belə qayda var. O məndən aldı, mən də onun yumurtasını dişimə vurdum. Belə dəyişdik, mən ucuzdum. Ucuzandan sonra baxdım, gördüm ki, mənim yumurtamı dəyişib. Demək olar ki, bu məhəllə, obru məhəlləyə, bu, üzr istəyirəm, torba açmağa gedirdilər, yumurta döyüşdürməyə gedirdilər. Mən də özümdən bir ixtiyar ona bir dənə vurdum. Mən uşaqdım, o məndən böyük gündə vurardım heçinə, neysə. O da heç dedim, baxdı uşaqlığıma, baxdı, mənə bir şey demədi. Amma öz təqsirini başa düşdüm. Məhəllədə yetişi oynamışıq. Məhəllədə aşıq-aşıq oynamışıq. Məhəllədə futbol oynamışıq. Quruşunu əridirdi, qoyna cümdən sonra yapışdırırdı onu. Sonra bizdə xərmən deyilən yer var idi kənddə. Deməli, uşaqlar oraya yığışırdı. Demək, çilədə oynayırdı. Sonra yadıma düşür, o vaxtlar aşıq-aşıq oynayırdı uşaqlarına. Sonra futbol oynayırdı orada. Sonra elə vaxt olurdu ki, orada daha bir gün belə oynayırdı, bir gün elə. Sonra çərpələng uçurdurduq biz. Ki, elə vaxt olurdu bu çərpələng, biz özüm düşürdü obru məhdinə. Oradan sonra yenə də xaiş edirdik, alırdıq, uçurdurduq. Məhəllədə 16 yaşında, 15 yaşında da 16 yaşında da işlədim, edirdik uşağı sonra. Bizim dərsini oxusun sonra, o uşaqlıq həyatını sürsün. Məhəllədə daimə oyun oynamırdıq uşaqlarımıza, aşıq-aşıq, nə bilim, qoz-qoz.
sonra qoz illədimə vardı. Evdən götürər, verərdilər bizə, gələrdi. Bir dənə taxta qoyardıq, ora illədərdi. Amma bir məsələ vardı. Heç vaxt çıxallıq olmaz. Bax, çıxallıq bəyəb söhbət edədim yumurta məsələsində. Onlarda çıxallıq olmaz. Oynardı. Kim uddi, hal xoşu yığırdı. Kim uduzdi, uduzdi. Bu çiringaz yerdik, oynardı. Sonra ortada qaldı deyərdik, oynardı. Sonra çox təəssüf olsun ki, indi heç o oyunları heç bizim bu uşaqlar bilmirlər. Heyf o vaxtlardan ki, bizim elə bir oyunlarımız vardı. Sonra həyətdə məsələn üçün bu məhəllə yığışardı, bu gizlampaç oynardı. İndi həmin yoxdur. Sonra məhəllə ilə bu futbol oynardı. İndi çox təəssüf olsun ki, demək olar ki, elə bir şey qalmıb bizdə. Biz o vaxt bir dənə stəkanla 10 nəfər su içirdik. 10 dos su içirdik. Heç birimiz bir-birimizdən iyrənmirdik. Heç birimiz qorxmurduq ki, xəstəlik tutarıq. Novruz bayramında hökmən, əgər bir ailənin 5 uşağı vardırsa hərəsinə, əgər imkanı vardırsa, bütün evin baş onsun alır. Əgər yoxdursa, heç olmasa bir dondan, köynəkdən, ayaqqabıdan onsun alırdı ki, bəli, uşaq hiss eləsin ki, bu böyük şeydir. Uşaq hiss eləsin ki, bu bayramdır, bizim el bayramımızdır, Novruz bayramıdır. Corabından, köynəyindən nəsə alınıb verilirdi, əynimizə giyirdik. Sevinirdik ki, həqiqətən də bizim üçün də atamız, anamız nəsə alır və yaxud əmimiz bizim üçün pay gətirib, xalamız bizim üçün hansısa köynəyi pay gətirib və biz bunu həqiqətən də bu bayram günü əynimizə giyib qonaq gedəcəyik və yaxud bayramdan sonra həmin köynəyi ilə məktəbə gedəcəyik. O paltarları giyib çıxmalı dikçəyə, bu qonşuya mümini bayram axşam payımı və heç mesela, adam nə utanır, hər şey boldu, vardı da, hər kəsənin evində də vardı. Konçası filan başlıyor. Ama o bir adet olduğuna göre onu saklıyordu, koruyordu insanlar, saklayıp aparırdı. Ümumiyyətlə, bayramdan qabaq o şəkərpura, paxlava pişirilirdi. Bayram günləri aş, sütlü pulov pişirilirdi evlərdə. Bir-birinin qonşularda qohumlar bir-birinin evinə gedib gəlirdilər. Bir-birin üçün bayram payı aparırdılar. Və görürdüm ki, hiss edirdim ki, sən kiminsə yadına düşmüsən, səni kimsə yada salıb. Onun bir nəfərin, məsələn, qohumun, qardaşın, dostun, yoldaşın, kəndin bir başından obri başına bayramlaşmağa gedirdim. Şəkərpurasının paxlavasını aparırdım, bayram payını aparırdım. O vaxtlar deməli, bizi o aş mülçəyilə aşı verirdilər bizə bir-bir qohumların elinə. Ancaq indi çox təəssüf olsun ki, indiki vaxtda həmin adət ənənə itib, yoxdur. Ki, nə var, onların evində də aş pişir, bizim də evimizə aş pişir, burada nə var, biz onlara aş aparaq. Ancaq o vaxtda o aşı aparanda biri deyərdi ki, albalam, görək xala gili necə pişirir, daya gili necə pişirir, əmi gili necə pişirir, hamısının aşından dadardılar. Bir-bir nənə bir daha biz acını öyrək, bir daha bizim üçün qalır. Nənə bir 20 dəyə, 25 dəyə yumurtanı çalırdı, bir daha qayğanaq pişirdi, hamısını. Bir daha aşağım, oradan bura basa-basa qayğanaq ilə eləmiş sənə. Deyirik, hə, valla hə. Bayram günlərində kolxoz kəndin bir yerində, bir yaşıllıq bir yerində heyvanlar kəsilərdi. Bozboş pişirərdilər, ya qoğurma pişirərdilər. Gələr kolxozçılar onlardan yerdi, gedəndə də 5 kilo ət ona verirdilər bayramlıq. Bayramdırsa Novruz bayramı, küsülü olmamalı. Əgər bir adam ki, kin saxlayıb küsülü, onu cəmaat özü qınıyır onu. Yola salsana, hey! Kömçeni doldursana,
at kuyruğu. Kösem bir oyun eyler, keçini koyun eyler. Yıkar yağın büyüsün, keçenin toyun eyler. Vay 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 vay. Bahari ay bahari, güller güller nahari ay nahari. Bahçamızda gül olsun ay gül olsun. Gül üstte bülbül olsun ay gül olsun. Bal olmasın. Neyne? Ya olsun. Evdekiler sağ olsun ay sağ olsun. Ha, arvatlar eve geçsin. Kasanın payın geçsin. Gel gülsün.